Ermənistan tərəfinin mini atanlar və iri çaplı atıcı silahlardan atəş açmaqla atəşkəsin Azərbaycan ordusunun bölmələri tərəfindən pozulması barədə yaydığı məlumatlar yalandır. Müdafiə Nazirliyinə verilən digər açıqlamaya görə belə məlumatlar yaymaqla Ermənistan Müdafiə Nazirliyi atəşkəsin məhz onlar tərəfindən pozulması faktını gizlətməyə çalışır. Bildirir ki, Azərbaycan ordusunun bölmələri yalnız qarşı tərəfin atəş nöqtələrinin susturulması məqsədilə adekvat cavab tədbirləri görüb, məlumatda qeyd edilib.